bizim ərazidə 4 hektar yarıma yaxın qoz bağı salınıb, vətəndaşlara məxsus pay torpaqları alınıb, fərdi özü üçün gözəl bağ salınıb. Bütün dinqlər Türkiyədən gətirilib, məhsuldar ağaclardır. Damlama üsulu ilə suvarılır. Bu il tək bir ağaclar məhsul verib. İnşallah növbəti ildə məhsuldarlıq gözlənilir. Bağbanı var, gözəl qulluğu gedir. İnşallah ki, məhsuldarlıq gözləyirik. Bu Salyanda bir ilkdir. Artıq Salyanlı fermerlər qoz bağlarının salınmasına böyük maraq göstərir. Baxmayaraq ki, bu bitki Salyan üçün xarakterik sayılmırdı. Və onu da qeyd edim ki, artıq bu bağlar damlama suvarılma üsulu ilə suvarılır və bu da onu sübut edir ki, damlama yolu ilə suvarılan sahələr digər sahələrə nisbətən daha az su istifadə olunur və su itkisinin qarşısını alır.